Düjarik deyib ki, yeni bir raporta əsasən 5 yaşına dək təxminən 2,3 milyon uşağın bu il ağır yemək problemi ilə üz-üzə qalacaqları ehtimal olunur. Onlardan 400 minin aclıqdan əziyyət çəkəcəyi öngörülür və təcili müalicə olunmayacaqları halda ölə bilərlər. Onun sözlərinə görə raport BMT-nin FAO, UNICEF, Dünya Yemək Proqramı və Dünya Səhiyyə Təşkilatı tərəfindən birgə hazırlanıb. Düjarikin qeyd etdiyinə görə BMT strukturları bunun 2015-ci ildə Yəməndə münaqişənin artmasından bəri yaşanan ən yüksək səviyyədə yemək çatışmazlığı problemi olması barədə ixtar edir. Bildirilib ki, Yəməndə gedən müharibə və qlobal pandemiya nəticəsində uşaqların təğizə səviyyəsi kəskin şəkildə aşağı düşüb. Yəməndə yaşı 5-dən aşağı olan kiçik uşaqlar arasında kəskin yemək çatışmazlığının 2020-ci ilə nisbətən %22 artımı öngörülüb. Ölkənin Ədən, Hudeyda, Taiz və Səna bölgələri ən çox zərər görənlər arasındadır. Raportda qeyd olunur ki, 2021-ci ildə təxminən 1,2 milyon hamilə və ya ana südü verən qadının da kəskin yemək çatışmazlığı problemi ilə üzləşməsi gözlənilir. Ajanslar ölkənin insani fəlakətdən çıxması üçün tələb olunan 3,4 milyard dollardan yalnız 1,9 milyard dollarının yığıldığını açıqlayıb.